güzel yerdi hani siz göl, göl ne sakinçiliydim, güller. Yaxşı yerdim. Bizim en sevdiğim esas balık tutmalı yer ya. Ben 2 nefer balık tutur burada. Aha. Luba. Bulamız tanış gelir ya mənə. Emircan Production uşaqlarıdır da. Uşaqlar salam. Oxşuyurlar. Necəsiz, nə var? Salam, necəsiz? Hala, bravo, bravo. Beni suya bıraksan, senin üç arsanı yerine getireceğim. Aha, bir daha, bir daha balık. İkinci arsan. Bir tane de balık. Üçüncü arsan. Bir tane de balık. Əla Bilal, əla. Qəşəng, qəşəng. Qardaş, biraz tez ol da, olimpiyada sizə görə gecikəcək. Ha, hara aparsa onu? Yanımda neyiniz var? Qardaş, getdim də əsək etdim, yandırın da onu. Bilal qəşəng hazırladı bunu. Amma Bilal arzuluğa demək də tələsin. Bir gözlə günə, bir məsləhət eləyək. Nə üç tələsirsən? Yox, gördüm bir dənədir. Amma yaxşı deyirlər. Biz 4 nəfərik. Hərə bir dənə düşsün. Amma yəni 3 dənə. 3 dənə balıq. Tələsin, tələsirsən. Məsləhət eləyərdik də. O da düzdür, amma başqa nə səbəbdən? Onun yerinə bir dənə arzu eləyərdim. Yağış yağmazdı. Rahat verilir çəkərdi. Ay, sağ ol. Amma onu mən bilmədim də. Təcrübəsizlik içərdi. Bu ücret sana var diye. Bu Emircan Production yaxşı zarafatları edir, balığı da qəşəng qızardır. Uymamış qızarmıyor. Özü duzlu deyə bağlı, çox duzlu. Zarafatlarımız. Zarafatlarımız videoları. Sizin veriliş də yaxşıdır, zarafatları da deyil. Sağ ol. Kim istəyir senaristimiz yaxşı olmaz. Var, bir daha yaxşı olmaz, səndən yaxşı olmaz. Baxıram verilişim. Sizin baxarsınız da. Olur. Yeməsən lən? Yeməsən. Yeməsən. Yedin durdur. Emircan kəndini gəzir bir yaqdan. Deyirəm axı, tanış gəlsin. Bizdə burada bir dənə böyük göl var. Deməli, başıda oradan böyük göldür. Buna baxın, siz nə inirsiniz, nə işlə məşğulsunuz? Balıq pişirir. O heç. Balıq pişirməyəndə nə inirsiniz? Filmdən, videodan nə hazırlayır? İnşallah. Hələn keçsin. Qismət olsa. Yoxsuz. İnşallah qismət ola Allah'ın kimi. Qabaq qəşəng videolarımız olurdu, amma baxırdıq eləyirdik. Siz təzə material çəkmişsiniz bu yaxınlarda? Bəli, bəli. Əhliman adlı super qəhrəman çəkmişik. Aha, Əhliman, nə qəşəng qədər. Luba xanım da orada. Mən də oradayam. Bəli, heç mənə deməkdir, mənə var. İndi onu hazırlayırsınız YouTube-da ya televiziyaların birində göstərəcəksiniz. Əlbəttə ki, YouTube-da. Ümumiyyətlə, komanda bu heyəti dəyişir, yoxsa köhnə kimlər olub əvvəldə? Ya, elə həmən uşaqlar. Təzə adam cəlb eləmək istəmirsiniz? Layihələr olan gəlmək istəyirsən? Yo, soruşuram, gör nə var? Turbanmıyor. 7 manat. 7 manat. Az biri haqqı. Onun tarixi var, 7 manat. Süleyman 7 manat qoyub rüsumunu o vaxt. Sən də indi... Əməli başlığında Əmircan Production-a düşmək üçün adamın qəyəli cibində olsun. Məncə, qoy pişsin də, əziz. Qəşən də təmizləmiş, amma içsin ya. Yox, gördüm, gördüm, maşallah. Qəşən bunu təmizlədim, duzladım. Tələsdün, elə tələsdün, heç olmasa balıq kütümdən böyük. Nərə balıq? Bir qardan var, hamısı baxır mənə ancaq. Özə arzu istəyirsən, böyük balıq istədə. Onu elə balaza balıq. O da yəqin tanışlar olsun. Mən balaza istəmədim, özü elə verdi. Onu tanışlar. Onun yerə başını kəsmişəm ama. Özündən böyük istəmədim. Bu danışan bu idi. Özündən böyük olsun ona görə. Çox danışan başı birinci gedirdi. Bəs deyir, şuala sonra mən kəsirəcəm sosial vəqtdən. Çox danışdıq sağır. Artıq balığımız da pişdi. Maşallah. Tez bazara oldu ya, laf, hə? Əla oldu, ye. Videolarımız kimi, hər şey tez olur. Bəs, yemək də tez əmələ gəldi. Ora gecəm. Siz yavaş əlvi yandırarsan. Yandırmağımın keçib. Aha. Gör necə xud pişib, balığı.
Yox, mən orada qopardım, onu yiyəcəm, siz daha qopardım, biz bir şey yeyirik. Hələyə? Hə. Öyləşimlər, səhra şəraitində yaşamağa. Üç arzu nəticəsində gələn balığın birinci dadına bax. Qardaş, olimpiyada mənə görə gecikir, məşər sönüb və təzdən yandıra bilərsiniz bunu. Yəni, yaxşı gəlmişsin, bir dənə bunun dadına bax.